Beyləqanda pambıq səpininə başlanılıb. Səpində yüksək məhsuldarlı sortlardan olan bəyaz altın, flaş, lazer, lima, zena kimi toxumlardan istifadə olunur. Ötən il bol məhsul əldə etdiklərini deyən Beyləqanlı fermerlər yüksək həvəslə səpini davam etdirirlər. 4 hektar pambıq sahəm var, neçə illərdir bunlar məşğulam. Səpin gedir, çiğ səpini gedir normal qaydasında. Lazım olan kübrələrimizi götürmüşük, hər il olduğu kimi. Heç bir çətinliyimiz yoxdur. Yaxşı qazanc əldə edirik. Yaxşı olar ki, əhali bu işlə məşğullar. Yəni, heç bir xeyrindən başqa ziyanı yoxdur. Suvarmamız da qaydasında gedir. İnşallah keçən ildə normal verdilər. Bu ildə yəqin ki, qaydasında olacaqdır. Gəlirimiz yaxşıdır. Hələ inşallah bu il gələnkinə məyənarım ki, yüksək məhsul götürəcəyik. 6 ildir ki, demək olar, 7-ci ilə keçibdir, pambıqla məşğulam. Yaxşı məhsul götürürəm. Əlavə 4 hektar da götürmüşəm. Bu illərlə hal-hazırda 14 hektar əymişəm. İndi səpindir, çiğitdir, davası, dərmanı, kübrəsi, hamısı da vaxtı-vaxtında verilir, səpirik, bəhrəsində görürük. Hektara demək olar ki, 43, 44, 40 da olubdur. Yaxşı məhsul əldə eləmişik. Beyləqan rayon icra hakimiyyətinin sosial-iqtisadi inkişafın təhlili və proqnozlaşdırma şöbəsinin məlumatına əsasən, cari təsərrüfat ilində emal müəssisələri ilə torpaq mülkiyyətçiləri arasında bugünədək 8582 hektar sahədə pambıq müqavilələri bağlanıb. Sahələrin suvarılmasında problemlərin yaranmaması üçün ayrı-ayrı kənd və qəsəbələrdəki suvarma kanalları, kollektor drenaj şəbəkələri lildən təmizlənib. Torpaqların əksəriyyəti xüsusi mülkiyyətdə olması ona demək əsas verir ki, əhalimizin pambığa olan marağı daha da artmışdır. Pambıqçılıq kütləvi əmək tutumlu olduğuna görə məşğulluğun artırılmasında müsbət təsir göstərəcəkdir. Aprel ayının birinci 10 günlüyündən başlayaraq kütləvi səpinə başlanılmışdır və hazırda 705 hektardan artıq sahədə pambıq səpini başa çatdırılmışdır və pambıq səpini kampaniyası uğurla davam etdirilir. Qeyd edək ki, ötən il rayonda məhsuldarlıq hər hektar üçün 35,5 sentiner olmaqla ümumilikdə 31.025 ton xam pambıq istehsal olunub. Fermerlər bu il məhsuldarlığın daha da yüksək olacağını proqnozlaşdırır.